Salam kanal için efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan ordusu erməni silahlı birləşmələrinin daha 3 pilotsuz uçan aparatını məhv edib. Bu barədə Müdafiə Nazirliyinin mətbuat xidməti xəbər yayıb. Məlumata görə, oktyabrın 20-sində axşam saatlarında Gəncə Tərtər istiqamətində Ermənistan silahlı qüvvələrinə məxsus pilotsuz uçan aparat hava hücumundan müdafiə bölmələrimiz tərəfindən məhv edilib. Digər iki PUA isə oktyabrın 21-də saat 12:00 radələrində hava hücumundan müdafiə bölmələrimiz tərəfindən Horadiz-Füzuli istiqamətində məhv edilib. Azərbaycan ordusu döyüş meydanında zəfər qazanmağa davam edir. Müdafiə Nazirliyi düşmən tapdağından azad edilən Cəbrailin Çərəkən kəndinin görüntülərini yayıb. Videoda erməni işğalında olan kənddə əkinçilik təsərrüfat işləri görüldüyü məlum olur. Əsasən düzənli ərazi olan Çərəkən kəndi Cəbrailin şimal-şərqində yerləşir. Xatırladaq ki, Cəbrail 1993-cü il 23 avqustundan erməni silahlı qüvvələri tərəfindən 27 ildir ki, işğal altındaydı və həmin işğal zamanı kənd düşmən silahlılarının əlinə keçmişdi. Bu arada Azərbaycan ordusunun apardığı əks hücum əməliyyatı nəticəsində Ermənistan silahlı qüvvələrinin yüksək rütbəli vəzifəli zabitləri məhv edilib. Bu məlumatı Ermənistanın Müdafiə Nazirliyi yayıb. Açıqlamaya əsasən məhv edilən zabitlər bunlardır. Hərbi hissə komandiri Polkovnik Vyacheslav Valeri Vaskovski, hərbi hissə komandirinin mavini Polkovnik Leytenant Vagan Aramovic, Tumasyan, Kapitan Zograb Graçikovic, Kaçaryan, Baş Leytenant Çolak Samvelovic Xaçatryan. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan bugün nazirlərlə keçirilən növbəti iclasdan sonra verdiyi açıqlamasında Azərbaycana daha bir dəstək mesajı ünvanlayıb. Xəbərə görə Ərdoğan bildirib ki, Türkiyə Azərbaycanın işğal altındakı torpaqlarını azad etməsi uğrunda mübarizəsinə dəstək verdi və verəcək. O, həmçinin vurğulayıb ki, Balkanlardan Qafqaza, Asiyadan Afrikaya qədər Türkiyəyə dəstək üçün üz tutan hər kəsə kömək əli uzadılıb və bu davam edəcək. Türkiyədən Azərbaycana daha bir dəstək açıqlaması səsləndirilib. Bu ölkənin müdafiə naziri Hulusi Akar söyləyib ki, ərazi bütövlüyünün bərpası uğrunda haqq mübarizəsində Azərbaycanı bütün imkanları ilə dəstəkləyəcəklər. İstad, Azərbaycanlı qardaşlarımızın yanında olmağa davam edəcəyik. Atəşkəsi pozan Ermənistan ordusu Azərbaycanın yaşayış məntəqələrini və mülki əhalini atəşə tutur. Uşaq, qadın demədən günahsız xalqı qətlə yetirməyə davam edir. Azərbaycan silahlı qüvvələri həyatını itirən mülki əhalinin qanını yerdə qoymayacaq. İstadın sonu. Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev, Ermənistanın keçmiş prezidenti Serj Sarkisyanın Böyük Britaniyanın Independent nəşrinə yayımlanan müsahibəsindəki fikirlərə cavab verib. Dövlət rəsmisi yazıb ki, Sarkisyan indi özünü mələk kimi göstərməyə çalışır. Hikmət Hacıyev özünün Twitter hesabında bildirib ki, Serj Sarkisyan Azərbaycan üçün hərbi cinayətkar və uşaq qatilidir. Stat. O, Azərbaycanın mülki şəxslərinin öldürülməsində birbaşa iştirak edib. İndi özünü mələk və süysevər kimi təqdim etməyə çalışır. Sarkisyan Azərbaycan üçün hərbi cinayətkar və uşaq qatilidir. Statın sonu. Azərbaycanda bugün koronavirus infeksiyasına 714 yeni yoluxma faktı qeyd alınıb. 176 nəfər müalicə alınaraq sağalıb və evə buraxılıb. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Qərargahın məlumatına görə son sutkada 7 nəfər COVID-19-dan vəfat edib. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.